Herkese salam. Bugün dekabr ayının artıq 25-idir və bu günlər maliyyə bazarı demək olar ki, dincəlir. Maliyyə bazarında bayram günləri kimi qeyd olunur. İstər forex bazarı olsun, istər kripto bazarı olsun, istər səhim bazarı olsun. Demək olar ki, fəaliyyət dayanıb bazarlarda və düz yanvar ayının 2-sinə kimi bazardan uzaq durmağı hamınıza tövsiyə edirəm. Bəzi düzdür, belə deyək, ölkələrin valyutaları bazarda fəaliyyət göstərsə də, bazar açıq qalsa da, orada həcm azalır, spreadlər çoxalır. Ona görə də sizin üçün uyğun tövsiyə momentləri, anları deyil. Ona görə də bu günləri belə deyək, bazardan uzaq durmaq hamıya tövsiyə edirəm. Bu günləri gözəl şəkildə keçirməyi, istirahət etməyi və yeni ilə, yeni günə gözəl başlamağı, xeyirli başlamağı, bol profitlə başlamağı hamıya arzu edirəm. Yeni ilin 2026-cı ilin ümid edirəm ki, hamıya düşərli olar. Allahın izni ilə hər şey yaxşı olar və bir daha hər kəsə uğurlar. Allah amanında.